İlqar, jurnalistin əsir düşməyi, girov götürülməyi, belə deyək, öldürülməyi hətta çox təbii bir məsələdir. Yəni, jurnalist bu şeylərdən sığortalanmayıb. Müxbir olan adam hər bir yerdə öldürülə də bilər, girov da götürülə bilər, həbsdə oluna bilər. Amma bu, insanın öz vətənində baş verəndə biraz adama qəribə gəlir. 1993-cü ilin iyun hadisələrində bildiyim qədəri ilə səni də girov götürmüşlər bir sıra dövlət məmurları ilə bir yerdə. Necə baş vermişdi bu hadisə? Ən utandığım hadisədən biridir. Həqiqətən, həm özümə görə, həm baş vermiş hadisələrə görə. Və həmin məqamda bizə o dövrdə məlumat gələndə ki, bəs Gəncədə açma baş verib. Biz o vaxt, indi kiminə bir informasiya vasitəsi, heç nə yox idi. Mobil telefon hətta bilmirdi, nə olan şeydir, heç internetdən danışmıram. Bəlli məsələ ki, dərhal hadisə yerinə çıxmalıydı. Və həmin məqamda komanda gəldi ki, çıx başda, çıxın və mən də o dövrlərdə kriminal veriliş elədiyimlə xüsusi bandisiz vətərəzinin mübarizə idarəsi var idi. Onlara zəng elədim, çıxırsınız, hə, çıxırıq, tez olacaq. Mən deyim, ha, gedirlər, mən də olar, hə, ged olardım. Və birinci səhvi orada bıraxdım ki, mən hərbi forma giyindim. Niyə? Bilmirəm, hərbin xəstəsi olduğuma görə. Bu çox böyük səhv idi. İkinci səhvim oldu ki, mən məhz onlardan getdim. Bu da sonradan analiz edirəm də, bu da düzgün adım deyirlər. Amma hər halda, ora gəncə tez bir zamanda yetişə atmağın ən optimal yolu idi ki, onlarla getməliydim. Və onlarla da getdik. Artıq gəncəyə çatanda, heç gəncəyə girməmiş, hər şey çox sakit idi. Həddən artıq, belə qeyradi bir sakitliyi var idi. Və başa düşmək olurdu ki, burada nəsə çox güclü hadisə baş verib. Və bu hadisənin artıq nəticələridir ki, hərə öz evinə, eşinə, öz yerinə çəkilir. Ay neçəsi idi? Yəni, 4-ü idi, 5-i idi, 6-ı idi, söhbət? Artıq 5-i idi. 5-i idi. Çünki 4-ü gecə səhər tezdən baş vermişdi hadisələr. Amma bilirəm ki, atışma artıq təzə qutarmışdı. Və biz girdik şəhərə, adi 06 Jiquli maşındaydıq, girdik şəhərə, şəhərin qabağında post var idi, saxladı bizi, 709-un uşaqlarıydı, briqadan uşaqlarıydı. Saxladı hər kimiz Bakıdan, hər keçin. Keçim keçəkdə. Amma səndə kamera yoxdur. Kamera məndə idi. Sumkada idi, saxlamışdım. Çantada idi, saxlamışdım. Amma hələ də çəkmək barədə düşünmürdüm. Mən istəyirdim ki, şəhərə girim, başa düşün, görüm nə baş verir. Çünki heç nə yoxdur, məlumat almaq olmur. Girdi şəhərə. Şəhəri fırlanırıq şəhərdə asfaltın üstündə ağır texnikanın izləri, ağaclar sınıb, trotuarlar dağılıb. Şəhərdə, Gəncə kimi şəhərdə adam yoxdur, mülkü maşınlar yoxdur. Yerdə heç nə başa düşmədik. Və şəhərin Rus desant diviziyaları yerləşən bir yer var idi. Orada 709-cu briqada yerləşirdi. Biz ona yaxınlaşanda maşını yenə də hərbi formalı olanlar saxladılar. Haradan, nə? Bakı maşınıdır, hə? So, və salam, aparıq. Biri gəldi, oturdu bizim maşınımıza. İki maşın idi, biri də ikinci maşına oturdu. Və mən belə baxdım ki, bu oturub bizi aparırlar və yanımda oturan bir əməkdaş var idi. Həmin o idarə əməkdaşı idi, hal-hazırda yüksək vəzifədədir. Və belə baxdım ona ki, bəs təkdir, 4 nəfərsiz, siz də silahınızda, bəlkə nəsə eləyəsiniz, bizi deyəsən tuturlar. Bu belə elədi ki, səs çıxarma. Yaxşı, çıxarma, çıxarma. Gətirdilər bizi 709-un ərazisinə. Və orada da çox hamısı əsəbidir, çox hirsliydilər hamı orada. Hə, gəlin görün Bakıdan gələnlər neyiniyib. Mən gördüm ki, orada kazarmalar var idi, tanıyım. Gördüm, dağılıb o kazarmalar, biri əksi yanmışdı onların. Və dərhal da bizim hamımızın əlimizdən hər şeyi götürdülər. Kamera, silah məndə yox idi təbii ki, silahları aldılar uşaqlardan, üst başları yoxladılar. Mən qayıtım jurnalistəm, yox, dəxli yoxdur. Nə jurnalistəm, Bakıdan gəlmirsən, bizi qırmağa gəlmirsən və s. Təbii ki, sövüşlər də var idi onun dağında, onu da başa düşmək olardı. Və saldılar otaqlara. Artıq otağa girəndə mən baxdım ki, bizə qədər bir xeyli adamı tutublar. Qazaqlı Alik o dövrdə məşhur adam idi. O yadımda da oradaydı. Kim idi o? Birinci Qarabağ müharibəsində Qazaq ərazisində döyüşən şəxslərdən biri idi. Çox tanınmış şəxs idi o dövrlərdə. Sonra MTN-dən 3 zabit var idi, tanıdıqlarımı deyirəm. Hətta nazirlər vardı orada, kənd təsərrüfatı naziri vardı, Sülhədi Nəkbər vardı. Onlar başqa yerdə saxlayırdı. Bizi nisbətən belə rütbəsi, vəzifəsi aşağı olan bir otaqda saxlayırdılar. Və baxdım ki, hamı formadadır. Amma kimi haradan tutublar, aydın olmadı. Hər halda bəlli məsələ idi ki, artıq hamını tutublar. Hətta vəziyyət o qədər gərgin idi ki, bir neçə nəfər orada düşünürdü ki, bizi birazdan güllələyəcəklər. Düzdür, o informasiya mənə yenə də çatmırdı ki, yox, ola bilməz. İki dəfə özüm qapını döyündüm ki, bəs mən jurnalistəm, amma yenə də həmin o forma məni bərbad günə qoyurdu ki, bəs söhüşlə də
jurnalistəm. Burada nə gəzirsən? Yox, forma niyə geyinmirsən? Forma. Və salam da. Neçə gün, yoxsa neçə saat saxlanıldı orada? 2 gün dəqiq qaldım orada. 2 gün dəqiq qaldın. Yemək sad verirdilər, yoxsa necə? Yemək az da olsa verir. Yəni demək istəyirəm ki, burada girov düşməklə başqa bir yerdə girov düşməyin hansısa bir fərqi olmalıdır. Mən başqa yerdə hələ ki girov düşməmişəm. Amma oxumusan da ən azından jurnalistlər, girov düşən, əsir düşən jurnalistlərlə başqa ölkələrdə necə davranırlar? Təbii, onlardan məlumatım vardı, amma hər halda yemək verirdilər, müəyyən ehtiyacları ödəməyə, çölə də çıxmağa imkan verirlər. Hətta hər dəfə çölə çıxanda baxırdım ki, görüm burdan haradasa qaçma olur, gördüm, yox, bu hündür hasarlardır. Uşaqlar orada avtomatlarla dayanıblar. Mən o sənin təəssüratlarını bilmək istəyirəm ki, sən onda nələr keçirdin, hansı hisslər keçirdin? Qorxu var idi ya yox? Qorxu vardı. Yəni soruşmaq istəyirəm ki, neçə yaşında idi? 20 neçə olardı da yəqin ki? 93-cü il idi. 22 yaşında. 22 yaşında gənc oğlan üçün hər halda biraz çətin olmalı idi. Çətin necə? O vaxta qədər artıq Sovet ordusunda xidmət, üstəgəl Qarabağda çəkilişlər biraz bərkimişdi. Hə, dəyişmişdi məni və mən sadəcə olaraq başa düşə bilmirdim nə baş verir. Mənim üçün ən pisi o idi. Bəli, 25 il sonra bizim üçün aydın bir təsəvvür var ki, burada əslində qiyam baş vermiş idi. Amma o vaxtı biz onu bilə bilmirdik ki, əslində baş verənin adı nədir? Yəni, çünki mən niyə həmin dövrləri, hətta orada oturdum içəridə fikirləşirdim ki, axı mən Şakirlə fevralda Surət Hüseynovdan intervyu almışdım. Surət Hüseynov həmin intervyuda demişdi ki, hətta əlmi mən Qurana basmışam ki, Surət Hüseynov dedikləri indiyə kimi ki, mən siyasətə qoşulmayacağam. Mənim işim Qarabağdır. Qoyun mən Qarabağda döyüşüm, Qarabağı azad edeyim. Və onun briqadası düzünə qalsa yaxşı da döyüşürdü həmin dövrlərdə və komandanın olduğu ərazi, korpus komandiri də olub vaxt ikən, olduğu ərazidə də əla, bizi üçün əla döyüşlər gedirdi. Amma sonra nələr baş verdi, məhz onun bəlkə də çox qüvvətlənməsini görüb fikirləşdilər ki, birdən-birə bu hakimiyyətə gəlmək istəyər, buna nəsə eləyir. Yəni, yəqin bu hadisələr gətirib o həddə. Çox biabırçı bir həddə gətirdi, çıxardı. Hər halda belə fikirləşirəm. Və sonra sonun necə oldu? Kim xilas elədi səni? Ay. Şakir deyirdi, mən xilas elədim, Şakir gəlib yetişdi. Yox, yoxsa həmin... Mən bildiyim qədər Mirşahin müəllim də gəlmişdi. Hamısı orada idi. Şakir İrandan birbaşa gəlmişdi ora. Və Şakir ora gələn kimi dərhal çəkilişlərə başladı və düz də elədi. Çünki Gəncə hadisələri ilə bağlı atışma kadrları da Şakirindir. Gəncədə olanların aeroport istiqamətində də irəlləməsi Şakirin kadrlarıdır. İlk olaraq güllənin adama dəyməsi də Şakirin çəkdiyi kadrdır. İlk dəfə olaraq Şakir də orada yaralıya kömək eləməyə çalışırdı. Yəni bütün bunların hamısını Şakir çəkmişdi. İndi kimi gördüyümüz kadrları. Və həmin məqamda artıq iki istiqamətdən Şakir İran istiqamətindən gəlir Gəncəyə. Mirşahin və Vahid təbii ki gəlirlər Bakı istiqamətindən. Və Surət Hüseynov istər Şakiri, istərsə də Mirşahin Avaydı çox yaxşı tanıyırdı. Dəfələrlə intervyu almışdılar ondan. Və dərhal gələn ki, Mirşahin Avaydı birinci sualı ki, bizim uşağı girov tutublar. O da sualı ki, nə girov, nə danışırsan, bəs İlqarı. Haradadır? İçəridə. Məlumat çatdırırlar ki, hə, bəs var, bəs niyə tutmuşuz? Yenə də həmin o forma məsələsi çıxır ki, bəs formadaydı ona görə. Və məni dərhal gətirirlər Surət Hüseynov otağına və içəri girər kimi Şahin indiyə kimi yanımda. Şahin gələn kimi məni bir dənə şillə çəkdi. Həmin şillənin mənası bir üstündədir. Ki o Cəmiş müəllim deyir, əgər sən bu şillənin mənası bilsəydi, dava edin. Elə bir şillə idi o, həqiqətən. Şilləni çəkdi mənə, amma heç nə demədi. Kamera hanı? Hə, kamera buradadır. Başladılar onlar çəkilişə, mən də yanlarında suyu süzülmüş halda dallara gedirdim bunların və çox utanırdım ki, mən əslində qalsa ən yaxşı materialı mən orada eləyə bilərdim, məhz mən eləyə bilərdim. Yəni şillə həm də ona görə dəymişdi, hə? Həm ona görə, həm axı sənə biz demişdik Bakıda forma giyinmə ona görə, yəni bunların hamısına görə bir şillə dəymişdi, əslində qalsa bir neçəsi dəyməkdir, çünki səhvləri çox buraxmışdım. Və belə də suyum süzülə-süzülə heç bir söz demədən başımı salmışam aşağı, dallarıca gedirəm ki, mən Həmin vaxtda orada saxlanılan dövlət məmurları da var idi, kənd təsərrüfatı naziri vardı, dedin ayrı yerdə saxlayırdılar. Yəni sonrakı fəaliyyət müddətində onlarla bir qarşılaşdınızmı? Onlar, mən bildiyim qədərilə Surət Hüseynovun Bakıdakı qohumlarını birov saxlamaqla onları azad elədilər. Bax, o haqda informasiyalar var idi mi sizdə? Yox, düzünə qalsam o barədə məndə məlumat yox idi, amma hər halda İxtiyar Şirinovun da orada olduğunu eşitmişdim. Bəli, İxtiyar Şirinovun məşhur bir sanksiyası var idi. Sanksiyası məhz Surət Hüseynovun otağında mən gördüm və eşitdim o barədə. Amma sadəcə olaraq həmin dövrdə kənd təsərrüfatı nazirini simasını tanımadığıma görə mən bilmirdim kimdir. Sülhəddin Əkbərin yalnız adını eşitmişdim və bilmirdim ki, o içəridədir. Sonradan artıq mən girovluqdan azad olunandan sonra mən bilmişdim ki, orada kimlər var.
hadisənin dəhşətini, həcmini başa düşdüm ki, hə, əslində azıbı çox pis hadisə baş verib. Surət Hüseynovun adını çəkdin, deyirin, sən bir müddət əvvəldə müsahibə götürmüşdün və o həmin dövrü idi ki, Surət Hüseynov haqqında bir mif yaratmışdılar. Həqiqətən də Qarabağda uğurları var idi, milli qəhrəman idi, Gəncənin demək olar ki, bütün rəhbərliyi ona tapşırılmışdı özə prezident tərəfindən. Bir istəyirdim, onun da bir xarakterini açaydın. Mif deyəndə kəsinə qalsa imkan var idi və bu adam həmin o imkanlarından o dövrdə təbii ki istifadə edib Qarabağda döyüşləri aparırdı. Nə inirsə elə o Bonapartın sözü olmasın, müharibəni aparmağa 3 əsas amil var. Pul, yenə də pul. Təbii ki, onun hesabına Qarabağda çox gözəl əməliyyatlar aparmaq imkanı var idi. Amma o pulun mənbəyi haraydı? Bax, o mənbə ilə bağlı müxtəlif versiyalar vardı. Kimi deyirdi ki, narkotik pullardır, kimi deyirdi, bilmirəm, yəni müxtəlif bir şeylər deyilirdi ki... Mən deyə bilmərəm, amma hər halda... Rusiyanın pulları ola bilərdimi? Yox, Rusiyaya gedən pullar idi o daha çox. Çünki o boyda hava desant diviziyasının silah və texnikasını almaq və Azərbaycanda saxlamaq, bəlkə də həmin texnikada biz indiyə kimi istifadə edirik ola bilər. BMD-lər idi, müxtəlif kalibrli atıcı silahlar idi, artilleriya var idi, aviasiyadan bir neçə təyyarə qalmışdı və bütün bunların hamısı təbii ki pul istəyirdi. Və bu pulun müqabilində o texnika bizdə qaldı və biz o dövrdə yaxşı döyüşə bilirdik. Eyni zamanda nəzərə almaq lazımdır ki, məhz 709-un uşaqları paltar geyim, avadanlıq cəhətdən daha yaxşı təhkiz olunmuşdur, nəinki milli ordunun digər hissələri. Və üstlərinə baxacaq bilirdim ki, bu Made in Russia-da Sovet İttifaqının hazırladığı formadır, paltardır, beretdir, rüqzaqlardır, müxtəlif avadanlıqlardır. Bütün bunların hamısı məhz o desant diviziyasından çıxandı. Bunların hamısı pulu idi. Həm də təbii ki, məsələdə Cənab Şerbakın rolu müstəsna idi. Çünki o boyda pulun qabağında tam gətirə bilərdi. Aydındır. Yəni ayın 25-i, may ayının 25-indən hələ mayın 25-indən qoşunlar, rus qoşunları Azərbaycandan çıxarılmışdı. Elçibəyin sərəncamı ilə. Amma mən Axundov adına kitabxanada biraz qəzetləri getdim, vərəklədim, arxiv qəzetləri, o dövrdə çıxan istənilən bir qəzet, bir 4-5-dən baxdım. Və bax, bu hadisələr baş verəndə Şirbak hələ deyəsən Gəncədə idi. Sizin orada olduğunuz müddətdə onunla rastlaşdınızmı, yoxsa o haqda informasiyalar var mı səndə? O informasiyanı mən də orada eşitmişdim, amma düzü görmədim həmin şəxsi. Şirbakı orada görmədim və Şirbakın orada qalması da qeyri-adi bir hal deyil. Çünki sona qədər bir hərbi hissə komandiri kimi, diviziya komandiri kimi bu adam sona qədər təhvil təhsil maqtı deyilən bir anlayış var. Onu həyat keçirməlidir, vəziyyət çox gərgindir Rusiyada və Azərbaycanda. Bunların sakitləşməsi gözləməlisən ki, ora gedəndə sənə qarşı bir əks addım atılmasın. Məhz mənə gəlir ki, bütün bunlara görə bəlkə də Şerbak və üstə gəlir Azərbaycan qonaqpərvərliyi. Saxlayıblar ki, biraz da burada qonaq ol, sonra gedərsən. Deyirlər, Surət Hüseynovun qaynatasıdır. Nə qədər doğru informasiyadır? İnanmıram. Qəti inanmıram mən ona ki, Şirbak Surət Hüseynovun qaynatası olsun. Düzdür, bilmirəm, amma mən Surəti, o dövrki Surət Hüseynovu tanıdığımda mən inanmıram. Özünün girov saxlanmağın istisna olmaqla Gəncə hadisələrində daha belə yadda qalan hansısa bir hadisəni xatırlayırsanmı ki, sənə təsirləndirdi? Hə. Məsələn? Məhz bakılılar gəlib bizi qırmaq istəyir. Ən pis şey bu idi. Yəni, regionçuluq söhbətləri vardı da. Bu parçalanmayıb düzünə qalsın. Nə inirsə elə, əgər Bakıdan gəlib bizi qırmaq istəyirsiniz, Bakılığa gəlib. Hərçənd ki, Bakıda Bakılı yox idi. İstər Amunda, istər Milli Qvardiyada, istərsə də başqa hərbi birləşmələrdə. Hamısı Azərbaycana yığılma uşaqlar. Amma fakt, Bakıdan Bakılılar gəlib bizi qırmaq istəyir sözü çox pis söz idi. Bu artıq Gəncə ilə Bakının iki ən böyük şəhərin üz-üzə qoyulması çox dəhşətli hadisədir. Çox pis hadisə idi və buna az qalmışdılar nail olsunlar. Yaxşı ki, o düşmənçiliyi aradan qalxdı, min şükür. Bax, üstündən 25 il keçəndən sonra İlqar, bu hadisələrə bir kənardan bir necə qiymət vermək olar, necə qiymət verirsən? Hər halda bizdən fərqli olaraq sən o situasiyanın içində olmuşsan, o hadisələr gözünün qabağında baş veribdir, cərəyan eləyibdir. Bir özün üçün hansısa bir, yəqin ki, bir təhlil, bir nəticə var ortalıqda. Nə idi bu əslində? Yəni, Surət Hüseynov doğrudan mı onun qarşısına almaq olmazdı? Yəni, o həqiqətən mi bu boyda güclü bir insan idi ki, onunla hakimiyyət bacara bilmədi və mənim bildiyimə qədəri ilə buradan gedən qoşunlar, yəni hətta onların özlərinin də etiraflarını mən oxuyuram bir neçə gündür və onlar özləri etiraf edirdilər ki, bunlar əksəriyyəti silahını atıb qaçıb, hökumət qüvvələri. Bax, niyə? Yəni, doğrudan qorxurdular mı ondan, yoxsa qan tökmək istəmədilər? Nə baş verdi əslində orada? Birincisi, 25 ildə hər ildə bir dəfə mənə üçün utanmağa şərait yaranır.
ki, çox yersiz, ağılsız bir hadisə baş verir və bu hadisə həqiqətən də mənim üçün utandırıcıdır. Həmin dövrdə hamımız Qarabağda döyüşməli olduğumuz bir vaxtda hardansa özün üçün bir rəqib fikirləşib tapasan və bu rəqibin üstə adam göndərəsən, çox pis adamdır. Bu biz də yoxşayır. Rusların, Rus dilində o razborkadır, bizim dildə ayırd etmə tərcümə eləyirdi. Bu adi bir küçə razborkasına oxşayırdı. Bakıdakı hakimiyyətlə Gəncədəki bir şəxsə qarşı razborka idi. Və mən silahımı, qoşumu göndərim onun üstünə, onu yıxsınlar, mən bütün mütləq hakimiyyət əlimdə olsun. Böyük səhv idi. İkincisi, Surət Hüseynova toxunmaq da lazım deyildi. Surət Hüseynova onsuz da öz işini görürdü, döyüşürdü. Siyasət küçə ayırd etməsi deyil, siyasət düşünüb, sözlə kimisə başa salmaq. Yox, mən burada bir sual verməliyəm mütləq. Yəni, Surət başlamışdımı, yoxsa hökumət qüvvələri başlamışdımı? Sənin dediyindən mən belə başa düşdüm ki, hökumət qüvvələri başlamışdım. Əgər birinci ora hökumət qüvvəsi gəlibsə, konkret döyüşdən, konkret hərbi əməliyyatdan gedirsə söhbət. Birinci ora hökumət qüvvələri gəlibsə. Birinci hökumət qüvvələri getmişdi yəni. Deməli, onlar başlayıblar da. Ondan sonra Surət Hüseynov briqadası Bakıya doğru irəliləməyə başladı. Burada da ikinci bir addım var. Yaxşı, sən küçə yolu ilə ayırd etmək eləyirsənsə, bəlkə də mən kobud bir misal çəkirəm ha. Amma sən vurmusansa, sona qədər vur da. Vurdun və geri çəkildin. Və sənin üstünə gəlirlər. Və aləm bir-birinə dəyir, dolaşır. Olmaz, belə bu siyasət deyildir. Bu bilmirəm nə idi. Bu hər halda siyasətin belə addımları qətiyyən düzgün deyil. Ona görə də məhz o belə küçə ayırd etməsi Azərbaycanı az qala parçalanmağa gətirdi, çıxartdı. Bəlkə də parçalanmışdı, xəbərimiz yox idi. Amma fakt ona gətirdi, çıxartdı. Olmaz idi elə bir addım. Amma mən belə düşünürdüm ki, burdan hakimiyyət nümayəndələri getmişdi ora danışıqlara. Yəni getmişdi. Bəs Girov götürülənlər də danışıqlar üçün getmişdilər də. Bəyəm bu Girov götürülənlər, bu danışıq aparmağa gedənlər ordu ilə mı getmişdilər? Onu dəqiqləşdirmək istəyirəm. Birinci kim gedib? Kim getmişdi? Birinci danışığa getmişdilər, yoxsa ki silahla şəhərə girmişdilər. Bəli. Danışığa gedəni niyə girov götürmədilər? Məntiqlə axtaraq tapaq. Elçidir bu adam, lap qədimdən götürək. Bu adam elçi kimi gəlir və bu adam danışığa gəlir. Bunu niyə girov götürmədilər? Deməli, nəsə baş verir və onunla dərhal sən öz adamları göndərirsən və onları girov götürürlər. Və yaxud əgər iki variant var, ya avtomobil yoluna ya da ki aeroporta, Gəncə aeroportuna gəlməlisən də. Artıq hadisə başlayanda Gəncə aeroportundakılar ya dərhal girov götürürlər, ya şəhərə girənləri girov götürürlər. Nə problem var idi orada? Ona görə, hər bir halda mən fikirləşirəm ki, Gəncə hadisəsində silah gücünə heç nə həll eləmək olmazdı. Bu qətiyyən səhv bir addım idi. Bu və ya digər tərəfdən fərq eləməz. Elədilər və ağır nəticəsini bəlkə də indiyə kimi çəkirik. Bəlkə də hansısa bir region, başqa bir regiona hələ də belə tərs baxır, nəsə yadına düşür. O çox pisdir. Girovluqda qaldığın iki gün haqqında, yəni danışmısan, belə deyək, yeri gəlsə, haradasa qələmə alınası bir hadisədir. Yox, danışmamışam. Çünki həqiqətən deyirəm, mən həmin hadisədən çox utanıram. Nə qədər yaralanmağımdan fəxr eləyirəmsə, bir o qədər girov düşməyimdən çox utanıram ki, bu həm özümə görə, həm hadisələrə görə, həm mən orada girov düşməməli idim. Mən jurnalist kimi işləməli idim, amma niyə görəsə dəliqanlı kimi beynim çöndü və altını da indiyə kimi demək olar ki, çəkirəm. Amma əsas məsələ odur ki, təcrübə topladın. Bundan sonra sən başqa bir ölkədə jurnalist kimi girov düşsən, yəqin ki, qorxmazsan. Yox, ömür billah o məndə ağıllı başda həqiqətən də bir dərs oldu ki, olmaz. Düz deyə mətbuatı da vururlar, özə qəşən vururlar, amma hər bir halda heç olmasa bir səhvdən özü sığortalar. Çalışaq, səhvlər eləməyək. İlqar, çox təşəkkür edirəm söhbət üçün. Çox sağ ol ki, vaxt ayırdın, gəldin, minnətdarım. Uğurlar. Sağ olun.